Elmlər Akademiyasında Azərbaycanın görkəmli alimi, fizika riyaziyyat elmləri doktoru, professor, Respublika Dövlət Mükafatı laureatı, əməkdar elm xadimi Akademik Həsən Abdullayevin yubiley yığıncağı keçirilib. Öncə tədbir iştirakçıları birinci fəxri xiyabanda Akademik Həsən Abdullayevin məzarını ziyarət edib, məzarı önünə əkril və gül dəstələri qoyublar. Akademiyanın prezidenti Akademik Akif Əlizadə çıxışında Akademik Həsən Abdullayevin elmi və ictimai fəaliyyətindən onun xalqımızın sosial-mədəni tərəqqisinə verdiyi töhfələrdən söz açıb. Qeyd edib ki, 75 illik ömrünün 50 ili Azərbaycan Milli Elmlər Akademiyası ilə bağlı olub. Sıra və əməkdaşdan Akademiyanın prezidenti vəzifəsinə qədər yüksələn alimin yorulmaz fəaliyyəti elmə sambalı yeniliklər gətirmək ilə yanaşı, bir sıra müasir elm və sənaye sahələrinin yüksək texnologiyaların yaranmasına və inkişafına səbəb olub. Qeyd edib ki, Həsən Abdullayevin akademiyaya rəhbərliyi dövr, tarixə, əsl elmi renesans, intellektual dirçəliş mərhələsi kimi daxil olub. Çoxsaylı ilklər, prioritet istiqamətlərin formalaşması, elmi istiqamətlərə uyğun yeni qurumların yaradılması, elm təhsil və istehsalat arasında əlaqələrin gücləndirilməsi və digər uğurlu layihələr onun adı ilə bağlıdır. Akademik Akif Əlizadə alimin yüksək ixtisaslı kadrların hazırlanmasına xüsusi diqqət yetirdiyini vurğulayıb. Onun səyi ilə 1954-1955-ci illərdə Azərbaycan Dövlət Universitetində yarım keçiricilər ixtisası üzrə qrupun özünün təşəbbüsü və rəhbərliyi ilə 1956-cı ildə ilk yarım keçiricilər fizikası adlı kafedranı yaradıldığını, istedadlı tələbələrin fizika institutuna cəlb edildiyini vurğulayıb. Bildirib ki, Akademik Həsən Abdullayevin akademiya rəhbərliyi etdiyi 13 il ərzində institutların nəzdində təcrübi konstruktor büroları və təcrübə zavodları yaradılıb, elmi tədqiqat işlərinin istehsalatla əlaqəsi gücləndirilib. Qeyd edib ki, onun təşəbbüsü ilə fiziologiya və fəlsəfə sektorları instituta çevrilib, mikrobiologiya, molekulyar biologiya sektorları, yeni regional elmi mərkəzlər, laboratoriya kafedra və şöbələr yaradılıb. Akademik Həsən Abdullayevin yaratdığı və indi də uğurla fəaliyyət göstərən, öz yeni nailiyyətləri ilə bütün dünyada tanınan elmi məktəb və elmi irs xalqımızın ən qiymətli mənəvi sərvətlərindəndir. Fizika riyaziyyat və texnik elmlər bölməsinin akademik katibi, fizika institutunun direktoru Akademik Nazim Məmmədov alimin keçdiyi şərəfli həyat yolundan, elmi təşkilatçı kimi fəaliyyətindən danışıb. Bildirib ki, alimin elmi fəaliyyəti əsasən yarım keçiricilər və onların praktiki tətbiqi ilə bağlı olub. Yarım keçiricilər fizikasının inkişaf proqramını həyata keçirir. Elmi istiqaməti yarım keçiricilər fizikası olan fizika institutunun təməlinin qoyulması bilavasitə Həsən Abdullayevin rəhbərliyi ilə həyata keçirilib. Nazim Məmmədov görkəmli alimin akademiyada elektrokimya, biokimya, biofizika, molekulyar biologiya, molekulyar genetika və digər fundamental elm sahələrinin yaradılması və inkişafında böyük xidməti olduğunu bildirib. Qeyd edib ki, bacarıqlı elm təşkilatçısı, pedaqoq və ictimai xadim olan Həsən Abdullayev çoxsaylı elmi kadr hazırlamış, mindən çox elmi əsərin, o cümlədən 400-ə yaxın Sovet və Amerika Birləşmiş Ştatları, Yaponiya, Almanya, Böyük Britaniya, Fransa, İsveç, İtaliya, Hollandiya, Hindistan və digər ölkələrdə xarici patentlərin müəllifi olub. Tədbirdə həmçinin Rusiya Elmlər Akademiyasının həqiqi üzvü Roald Sakdiyev, Rusiya Elmlər Akademiyasının Bərk Cisimlər Fizikası İnstitutunun direktoru Aleksandr Levchenko, Bakı Dövlət Universitetinin rektoru akademik Abel Məhrəmov, Yaponiyanın Chiba Texnologiyalar İnstitutunun professoru Kazuki Vakita, Milli Elmlər Akademiyasının vitse-prezidenti akademik Sabir Bəyli və Fizika İnstitutunun elmi işləri üzrə direktor müavini akademik Cavad Abdinov görkəmli alimlə bağlı xatirələrini bölüşüblər. Mən ilk dəfə uşaq olarkən Lənkəranda düşərgədə, pioner düşərgəsində bir müəllim tərəfdən eşitdim ki, Bakıda bir belə bir alim var, 66-cı il idi. O çox, deyək ki, Azərbaycanlı kimin çox, deyək, istiqanlı, fizika elmini sevən və deyək ki, və SSR ittifaqında tanınan bir kənd alimdir. Mən ondan fəxr etdim. Və o mənim əmim idi. Sonra isə mən öz deyək ki, tədrisimdə polarizasiya deyilir, istiqamətimi bildim, hansı yönə tutum, çünki elm texnika dövrüdür. Və özü şəxsən Həsən Abdullayev də texnikanı üstün tutur, başqa elmləri ona deyək ki, lokomotiv eləyib dediyinə görə və inkişafda fizikanı, riyaziyyatı deyək ki, dövrün ən aktual elmləri sahib
və onu inkişaf etdirirdi. Yubiley yığıncağında Akademik Həsən Abdullayevin 100 illik yubileyinə həsr olunmuş, müsabiqənin qaliblərinə mükafatlar da təqdim olunub. Üçüncü yerə informasiya texnologiyaları institutunun sekretar müdiri, texnika üzrə fəlsəfə doktoru Babək Nəbiyev, radiasiya problemləri institutunun böyük elmi işçisi, fizika üzrə fəlsəfə doktoru Nuray Nəliyeva, idarə etmə sistemləri institutunun elmi işçisi Vüqar Həşimov layiq görülüblər. İkinci yeri isə fizika institutunun elmi işçisi, fizika üzrə fəlsəfə doktoru Şəhlə Əliyeva, Şamax Astra Fizika Rəsədxanasının böyük elmi işçisi, astronomiya üzrə fəlsəfə doktoru Rüstəm Əliyev layiq görülüb. Birinci yerin qalibi isə fizika institutunun mühəndisi Elnur Bağıyev olub. Nigar Abbasova, Ramil Əzizov, Siyah Hudiyev, Fərid Həşimov, Elm TV. Biz fəxr edirik ki, Həsən Abdullayevin rəhbərlik etdiyi təşkilatda çalışırıq. Bundan sonra da gənclər olaraq çalışacağıq ki, Həsən Abdullayevin irsini qoruyaq, saxlayaq. Gənclər arasında Həsən Abdullayevin 100 illiyi ilə əlaqədar müsabiqə elan olunmuşdur və mən orada ikinci yerə layiq görülmüşəm. Buna görə də Akademiyanın rəhbərliyinə, institutumuzun rəhbərinə və Həmkarlar İttifaqı Komitəsinin rəhbərliyinə təşəkkür edirəm. Mənim çalışdığım sahə informasiya texnologiyaları sahəsidir və Akif müəllim də qeyd etdiyi kimi bu sahədə belə deyək, texnoparklar və s. yaradılmasının ilk addımlarını Həsən müəllim, yəni Həsən Abdullayev atmışdır. Və biz bu texnologiya inkişafında, yəni bu müasir dövrdə, qlobalaşan dünyada texnologiyanın inkişafının belə deyək, ilk addımlarını atan bir şəxs kimi ona dərin minnətdarımızı bildiririk. Və bu tədbirdə bizə verilən belə deyək, adla və yerlə bağlı olaraq təşəkkürümüzü bildirir, minnətdarıq ki, belə bir tədbirdə bizə belə bir şərait yaradılıb.